Prezident İlham Əliyev Ağdam şəhərində imarət kompleksinin bərpadan sonra açılışında iştirak edib. Mədəniyyət naziri Adil Kərimli dövlətimizin başçısına görülən işlər barədə məlumat verdi. Qeyd edək ki, Ağdam rayonunda erməni vandalizmi nəticəsində dağıdılıb talan edilən tarixi memarlıq tikililərdən biri də Qarabağ xanlığının banisi Pənahəli xanın sarayıdır. 18-ci əsrə aid bu tarix memarlıq abidəsi xan nəslinin ilk mülklərindəndir. Saray Azərbaycan ərazisində inşa edilən digər xan saraylarından fərqli olaraq dəbdəbəli yaşayış evi xüsusiyyəti daşıyıb. İşğalda olan ərazilərdəki digər tarixi mədəni və din abidələr kimi Pənahəli xanın imarəti də ermənilər tərəfindən təhqir edilib, vandalizmə məruz qalıb. Qarabağ xanlığının əsasını qoyan Pənahəli xanın və xanlıqda müxtəlif illərdə hakimiyyətdə olan İbrahim Xəlil xanın, onun oğlu, Qarabağın sonuncu hakimi Mehdiqulu xanın qəbrüstü türbələri, həmçinin Mehdiqulu xanın qızı, görkəmli şair, rəssam Xurşud Banu Natəvanın məzarları imarət kompleksində yerləşib. Qarabağ xanlarının nəslindən olan digər görkəmli şəxslər burdakı qəbristanlıqda dəfn ediliblər. Ağdam şəhəri işğal edildikdən sonra qəbristanlıq erməni vandalizminin qurbanı olub. İbrahim Xəlil xanın türbəsi və Xurşud Banu Natəvanın qəbrüstü abidəsi də bədnam qonşularımız tərəfindən dağıdılıb. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq 2023-cü ildə Ağdam İmarət kompleksində yerli və xarici mütəxəssislərin iştirakı ilə restorasiya və arxeoloji tədqiqat işlərinə başlanılıb. Ərazisi 3,3 hektar olan kompleks mərasimlərin keçirilməsi üçün nəzərdə tutulan tikililər, türbələr, tarixi qəbristanlıq, Qarabağ atlarının təqdimatı üçün atçılıq kompleksi və ziyarətçi mərkəzindən ibarətdir. Bildirildi ki, hazırda kompleksin ərazisində 6000 kvadrat metrlik sahədə yerləşən tarixi qəbirsanlıqda arxeoloji tədqiqat işləri ikinci mərhələdə davam etdirilir. Aparılan araşdırmalar nəticəsində yeni tarixi faktlar üzə çıxıb. Qeyd olundu ki, Ağdam İmarət kompleksi artıq ziyarətçilər üçün açıqdır. Kompleksə gələn qonaqlar, turistlər burada yaradılan park, ziyarətçi mərkəzi, muzey və kafenin xidmətlərindən istifadə edə bilərlər. Prezident İlham Əliyev kompleksin ərazisində ağac əkdi.
Kompleksdə yaradılan Qarabağ Atları Parkında qədim dövrlərdən şöhrəti dünyanı dolaşan Azərbaycanın Qarabağ atlarının auksionunun keçirilməsi, eyni zamanda parkda müxtəlif vaxtlarda bu atların iştirakı ilə təlim və şov proqramlarının təşkili nəzərdə tutulur. Dövlətimizin başçısı Qarabağ atlarına baxdı.